videonu izlemeden önce kanala abone olmağı ve videonu beğenmeyi unutmayın. Məşhur məmur kızı Aysel yarım milyonluq toy etdi, sonra boşandı. 400 min manatlıq toy etməsiyle gündeme gelen tanınmış blogger Aysel Şükürova ikinci defa boşanıb. Sfera az haber verir ki, Şükürova eri Oktay Əhmədovdan ayrılıb ve artık resmi boşanma için mahkemeye müraciət edib. O, Instagram'daki 1 milyonluq profilindən əriyle birgi olan bütün fotolarını silib. Qeyd edək ki, Şükürova Bakı Lif Dəmir İstehsalat Birliyinin keçmiş rəhbəri Qüdrət Şükürovun qızıdır. Şükürov haqda 2018-ci ildə külli miqdarda pul mənimsəmə və vəzifə səlahiyyətlərindən suistifadə maddələri ilə cinayət işi başlanılıb. Hatırladaq ki, blogerin birinci həyat yoldaşı Elşən Əsgərli ilə Nərmanov məhkəməsində çəkişmələr olmuşdu. İttihama görə Elşən Əsgərli Oktayı dövmüşdü.